Salam, hörmətli şagirdlər. Bu gün sizinlə yenidən görüşdəyik. Bugünkü mövzumuz olacaq, xəritələr necə tərtib olunur. Coğrafiyada xəritələrdən ümumiyyətlə bilirsiniz, çox geniş istifadə olunur. Gəlin xəritələrin tərtibatından daha yaxından tanış olaq. Coğrafi enliklər, yəni paralellər və coğrafi uzunluqlar, yəni meridianlar. Bunların vasitəsilə biz yer kürəsində olan ərazilərin dəqiq ünvanını tapa bilərik. Həm coğrafi enliklər, həm də coğrafi uzunluqlar birlikdə məntəqənin dəqiq koordinatlarını bizə verir. Coğrafi koordinatların köməyi ilə biz obyektlərin mövqeyini müəyyən edirik. Yerin şimal, yəni ekvatordan yuxarıda və cənubda yerləşən coğrafi qütübləri istisna olmaqla bütün yer səthindəki obyektlərin öz koordinatları var. Şimal qütbü qlobusun tam yuxarısında, cənub qütbü qlobusun tam aşağısında yerləşir. Bunlar qütüblər ekvatordan tam bərabər məsafədə yerləşən nöqtələrdir. Uşaqlar, elm durmadan inkişaf edir. Xəritələrin tərtibatında da elmin ən son aliyyətlərindən və texnologiyadan geniş istifadə olunur. Eratosfenin xəritəsi bildiyimiz kimi hazırlanıb eramızdan əvvəl, amma artıq 21-ci əsrdir. Ortada 2000 illik bir vaxt var. Xəritələrin tərtibatında bu keçən müddət əlbəttə ki, öz sözünü demişdir. Hazırda müasir texnologiyalar vasitəsilə məntəqələrin koordinatlarını yüksək dəqiqliklə təyin etmək mümkündür. Bunun üçün GMS naviqasiya sistemi ilə həyata keçirilir. Yer səthində istənilən nöqtənin mövqeyini tapmaq üçün coğrafi informasiya sistemlərindən də istifadə etmək olar. Coğrafi informasiya sistemləri proqramlarında yaradılan rəqəmsal xəritələrdən istifadə zamanı obyektin coğrafi koordinatlarını daxil etdikdə obyekt haqqında bütün məlumatlar ekranda görünür. Gəlin coğrafi informasiya sistemləri ilə daha yaxından tanış olaq. Coğrafiya informasiya sistemləri və yaxud da qısaca GIS, bu ingilis dilində də görürsünüz, Geographical Information Systems. Bütün növ məlumatların yaradılması, idarə edilməsi, təhlili və xəritələşdirilməsi haqqında bir elmdir, bir texnologiyadır. Coğrafiya informasiya sistemləri məlumatları xəritə ilə əlaqələndirir, yer məlumatlarını bütün növ təsviri məlumatlarla inteqrasiya edir. Bu elmdə demək olar ki, hər bir sənayedə geniş istifadə olunan xəritə çəkmə və təhlil üçün yaradılan zəmin yaradır. GIS istifadəçilərə nümunələri, əlaqələri və coğrafi konteksti anlamağa daha yaxından kömək edir. Faydalarına təkmilləşdirilmiş ünsiyyət, səmərəlilik, idarə etmə və qərar qəbul etmə də daxildir. Burada bizə bir fəaliyyət göstərilir. Fəaliyyətdə bizdən soruşulur ki, xəritədə gördüyümüz A, B, C və D nöqtələrinin coğrafi koordinatlarını tapmaq bizdən istənilir. Daha sonra C nöqtəsindən K nöqtəsinə qədər nə qədər məsafə var? O bizdən soruşulur. A nöqtəsindən D nöqtəsinə qədər nə qədər məsafə var? O bizdən soruşulur. Və son çalışmalarda A və B nöqtələrindən eyni vaxtda havaya qalxan təyyarə, iki təyyarə bərabər sürətlə uyğun paralellərin üzərində şərqə doğru uçaraq yer kürəsini tam bir dövr etmişdir, deyir. Və soruşur ki, hansı təyyarə çıxdığı nöqtəyə daha tez çatar? Və əlbəttə ki, fikrimizi izah etmək istəyəcək ki, nəyə görə cavabı, hansı cavabı seçdik. Və burada sonuncu bir çalışma var. Sonuncu bir çalışmada B və D məntəqələrindən eyni vaxtda və bərabər sürətlə iki təyyarə şimal istiqamətində havaya qalxır. Hansı təyyarə şimal qütbünə daha tez çatar? Gəlin bu sualların cavabları ilə daha yaxından tanış olaq. Uşaqlar, ilk çalışmanın həlli üçün onu deyim sizə ki, ilk çalışmanın cavabı bizdə olacaq 75 dərəcə. Məntəqələrdən biri 15 cənub enliyində, digəri 60 şimal enliyində yerləşir. Bunlar sıfırın müxtəlif tərəflərindədir deyə biz bunları toplayırıq. Cavab 75 dərəcə. Növbəti çalışmanın cavabı olacaq 105 dərəcə. Məntəqələrdən biri 60 qərb uzunluğunda, digəri 45 şərq uzunluğunda yerləşir. Məntəqələr sıfırın müxtəlif tərəflərində olduğu üçün yenə bunları toplayırıq. Dördüncü çalışma A nöqtəsi 15 şimal enliyində yerləşir. B 30 cənub enliyində yerləşir. A məntəqəsinin yerləşdiyi paralel çevrəsi ekvatora daha yaxın olduğu üçün o digər paralel çevrəsinə nisbətən daha uzundur. Məhz bu səbəbdən qısa paralel çevrəsi üzərində hərəkət edən təyyarə çıxdığı məntəqəyə daha tez vaxtda çatacaqdır. Və sonuncu çalışmada B nöqtəsi cənub yarımkürəsində yerləşir, D nöqtəsi isə şimalda yerləşir.
hər iki təyyarə şimal qütbünə getdiyi üçün əlbəttə ki, şimalda yerləşən məntəqədən qütbə qədər daha tez məntəqəyə çatacaqdır. A nöqtəsinin yerləşdiyi enlik 10 şimal enliyidir, B 45 şərq uzunluğundadır, B daha doğrusu 30 cənub enliyindədir, həm də B-nin meridiyanı 45 şərq uzunluğudur, C məntəqəsi 15 cənub enliyi 60 qərb uzunluğunda yerləşir, D məntəqəsi isə 15 şimal enliyi 60 qərb uzunluğunda yerləşir. Bu da məntəqələrin koordinatlarıdır. Gəlin, ənənəvi və müasir üsullarla tərtib olunan xəritələrin daha yaxından tanış olaq. Uşaqlar, hər bir xəritə tərtib olunarkən onun məzmununu bildirən başlıq olmalıdır. Hər bir xəritə tərtib olunarkən onun miqyası olmalıdır. Hər bir xəritə tərtib olunarkən onun əlbəttə ki, şərti işarələri olmalıdır. Və bu üç komponent birləşən zaman müasir xəritələr meydana çıxır. Burada gördüyümüz kimi, diqqət eləsəz, meridianlar, paralellər, qütblər, ekvator və digər komponentləri buradan oxumağımız mümkündür. Davam edək. Uşaqlar, miqyasına görə xəritələr 3 qrupa bölünür. Böyük miqyaslı, orta miqyaslı və kiçik miqyaslı. Böyük miqyaslı xəritələrin miqyası 1 bölünsün 10.000-dən 1 bölünsün 200.000-ə qədər olur. Bu miqyaslı xəritələrdə adətən nisbətən kiçik ərazilər təsvir olunur, amma biz o kiçik əraziləri daha müfəssəl şəkildə görə bilirik. Misal üçün, burada görürsünüz, Lənkəran zonasının inzibati xəritələsidir. Burada Lənkəran İqtisadi rayonuna aid olan rayonları görürük. Bu, sadəcə rayonlar haqqında bizə ilkin məlumat verir. Orta miqyaslı xəritələr. Uşaqlar, orta miqyaslı xəritələrin miqyası 1 bölünsün 200 minlən, 1 bölünsün 1 milyon arasındadır. Adətən bu xəritələrdə bir ölkə göstərilir. Misal üçün, Azərbaycanın istər fiziki, istər inzibati xəritələri bu orta miqyaslı xəritələrdə hazırlanmış. Bir də uşaqlar, miqyasına görə xəritələr 3 qrupa bölünür, dedim bayaqları. Sonuncu, kiçik miqyaslı xəritələrdir. Kiçik miqyaslı xəritələrin də miqyası 1 bölünsün 1 milyondan kiçik olur. Yəni 2 milyon, 1 bölünsün 20 milyon, 1 bölünsün 50 milyon və s. Bu xəritələrdə isə daha böyük ərazilər göstərilir. Misal üçün, dünyanın fiziki xəritəsi, dünyanın siyasi xəritəsi, dünyanın bitki örtüyü xəritəsi və s. Bugünkü mövzumuz bu qədər. Növbəti dərslərdə görüşənə qədər. Sağ olun.